Karabağ Azerbaycan'dır. Bir il öncə müzəffər ordumuzun əskər və zabitləri Şuşa şəhərində 30 ildən sonra ilk dəfə Azərbaycan bayrağını sancmaqdaydılar. Eşk olsun Azərbaycan qullarına, eşk olsun Azərbaycan əskərinə. Bir il tarix üçün bir an, Azərbaycan üçün şanlı bir zaman kəsiyidir. Bu şanlı zəfəri qazanan Azərbaycan xalqını təbrik edirik. Allahu Ekber. Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.